Həmin səs hələ qulağımdadır. O səs bir cingilti bir səs gəlir, sonra bir həyat sönür. Bir yerdə çıxdı, bir yerdə. Bir yerdə çıxdı. O da uşaqda. Biri idi, noyabr ayının 11-i, sonra. Su qopşanda gedirdi təminata. Təminata qalxanda yolun sağı ilə qalxırdım, orada düşdüm miniyə. Ayağım elib ki, burada müəyyən müddətdən sonra protez qoyulacaq dövlət tərəfindən, sağ olsunlar. Gözlərin müalicəsi burada mümkün deyil. Ancaq İsraildə mümkündür. O da ki, biraz böyük summadır, 800 min dollardır. Özümüz kampaniya başlatmışıq, sağ olsun cəmaatımız, millətimiz kömək edirlər. Müəyyən bir vəsaitə yığmışıq. İndi dövlət də inşallah yəqin ki, kömək olar, kömək edirlər. Gerisi də düzələr, gedər müalicə. Yanvar ayında dediyimiz həkim İsraildə olacaq. Ona görə elə planda da var ki, yanvar ayında mümkün olsa gedək inşallah.